Deməli, bax bayaq vurğuladığım kimi, bizdə kolonları verəndə maddi baxımdan da müştəridə nəzərə almalıyıq. Biz hara istəsə əslində kolon ata bilərik. Amma bu maddi baxımdan tikintinin gəlib yüksək qiymətə başa gəlməyini nəzərə alır. Məsələn, 45 minlik tutalım evdirsə, total olaraq gəlir 50 minə və ya 55 minə. O kolonların ağırlığı, qiymət fərqinə görə. Divarlarımızın qalınlığı da buna təsir edir. Amma biz öyrənmək üçün deyirəm sizə. Bizim əsas yük daşıyıcımız, əsas divarımız zaten budur, qalın olaraq. Yəni kolonlarımızla rigelimiz tamamlanır, binanın davamlılığını, yəni aşmamağını, möhkəmliyini təmin edir. Baxın, burada kolonumun ölçüsü fərqlidir. Mənə 40-ın 40-a kolon lazımdır. Elə deyil. 40-ın 40-a kolon işləmək üçün edit type-a gəlirəm, duplikat edirəm. Bura 40-ın 40-a yazıram, yəni 400-ün 401 kolon. Buradan da bu 400-ü dəyişirəm. Okey. İndi bax gəlirəm bu akslarımın mərkəzinə vururam.